Ukrayna prezidenti Petro Poroshenko siyasi repressiya qurbanlarının xatirə günündə Ukraynalıların etirazı ilə qarşılaşıb. Qafqazinfo-nun xarici kütlə informasiya vasitələrinə istinadən verdiyi xəbərə görə, Bukovni qəsəbəsində xatirə kompleksinin ətrafında gözlənilmədən narazı kütlə prezidenti fitə basıb və ona suallar ünvanlayıb. Poroshenkoya necə olur ki, Avropanın ən kasıb ölkəsinin ən varlı prezidenti olursunuz? Sualı verilsə də, o cavablandırmadan tələsik xanımı ilə ərazidən uzaqlaşıb. Kütlə prezidentin arxasınca biabırçılıq şüarları səsləndirib. Вы скажите, я стоял на Майдане и на войне воевал, а теперь 15 лет, ганьба! Брехло! Свободу! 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 Свободу!